Rusiya hakimiyyəti hələ də Ukrayna ilə sülh əldə etməyə hazır deyil. Avropada sülh və hamının mənafeyi naminə keçirilən danışıqlarda bütün təkliflərimizə cavab olaraq biz ancaq söz oyunu eşidirik. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski Yunanistan parlamentarlarına müraciətində deyib. Bu o deməkdir ki, biz həm Avropa İttifaqı səviyyəsində, həm də milli səviyyədə bu müharibəni dayandırmaq üçün daha çox iş görməliyik. Demokratik dünyanın bütün limanları Rusiya gəmiləri üçün bağlanmalıdır. Bu Avropa İttifaqı səviyyəsində birgə qərar olmalıdır. Sizin dövlət səviyyəsində rusların sularınızda yerləşən bütün yaxta və gəmilərinin istifadəsini ən azı dondurmağınız da mümkündür deyə Zelenski bildirib. Ukrayna lideri Yunanistanın ölkəsinə dəstəyini davam etdirəcəklərinə əmin olduğunu deyib.